Mən və mənim kimilərin adından danışacağam. Nə üçün biz işsizik? Kim bizi görür bu sahədən, dostlarım, yaxınlarım, bu sahədən müəyyən səbəblərdən yolunu özü dəyişən və ya yolunu ayıran insanlarımız, böyüklərimiz, yaşıtlarım, hətta məndən kiçiklər, amma televiziya sahəsində sözünü deyən adamlar deyir ki, Günel İsmail qızı, niyə işsizsən? Ah, onlar ara baxır. Filan rəhbərin yanında olmuşsan, filan kəs eşitməyib yəqin ki, sən edirəm, eşidib də. Müəyyən insanlar olub ki, televiziya rəhbərləri sivim də qarşısında olub. Biz elə insanlar ki, CV-yə də ehtiyac yoxdur valla, amma formal olaraq onunla da müraciət eləmişəm. Elektron formada da müraciət eləmişəm ki, tamam, qanundur hər birimizə. Amma yenə də səs çıxmayıb və bunun səbəblərini belə deyim, deyəcəm. Çox təəssüf ki, zənglə, adamı olmaqla və ya vəyalarla, artıq bilən bildi, müxtəlif ayrı-ayrı yollarla, necəsə məqsəd amal odur ki, efirdə olumlarla, bugün işdədilər, bugün efirdədilər. Nə üçün efirdə deyiləm? Sualı yəqin ki, cavab doludur. İşsizəm ona görə ki, düzü sevirəm. İşsizəm ona görə ki, istədiyim nədir onu bilirəm. İşsizəm ona görə ki, əxlaqım yerindədir. İşsizəm ona görə ki, düzü sevirəm, haqqı sevirəm, haqq deyirəm. Və işim də təəssüf ki, söhbətim də rəhbərlərlə olur. Yenə də hər biriniz böyümüşsünüz. Yaşıtlarımı demirəm, dəyərlisiniz, amma təəssüf ki, köhnələr üçün darıxırıq, şəxsən mən. Haqsız olsanız belə, bizə bir qulaq vurması versəniz belə, bir hikmət var idi, bir məna var idi, tələb var idi. O tələbdə də haqlar var idi ki, bunu belə eləsəz daha yaxşı olar. Ən azından çağırıb töhmət belə verirdi və danlayırdı ki, bir də olmasın. İndikilər nə töhmət verir, bir də işirirsən ki, işsizsən. Abalam, nə oldu, nə baş verdi? Niyə? Niyəsini bilə demirlər. Cavab yoxdur. Bu qədər mi qorxaqsız televiziya rəhbərləri? Bu qədər mi acizsiz? Nə üçün? Televiziya mənə qapını bağlasa da, amma mən yenə o qapını döymək istəyirəm. Niyə də olmasın? Oranı çünki biz ailə bilirik. Evimizin bir güşəsi bilirik. Hətta bəzən elə evimiz bilirik. Ona görə də insan evin qapısını döyməyə məni gəlir, utanmamalıdır, çəkinməməlidir. Utansın o şəxslər ki, bizi işsiz qoyur. Bizi tanıyaraq daşa, kəsəyə, qala, nə bilim, tikanlığa salır. Vadar eləyir ki, bu işi və ad başqa yerdə ol, başqa cür ol, başqa sahədə ol ya da heç olma, it, bat. Haqqı sevək, çünki heç kim, heç nə əvvəli deyil. Dəyərləndirmək faydalıdır. Əl uzatmaq gözəl bir əvvəldir. Sevək, sevilək, bizi də duyun. Əziz həmkarlar, televiziya rəhbərlərimiz, sizi sevirəm, hər birinizə hörmət edirəm. Bunu unutmuram, vurulamaqdan çəkinmirəm, utanmıram. Çünki bu mənə, bu mənim tərbiyəmdir. Bilən zaten bilir, onsuz da bilir. Amma niyə də olmasın o suallara cavab ki, Günel İsmail qızı niyə yoxsuz? Efir hara baxır, niyə sizi çağırmırlar? Mən də buradan ona görə bu insanlara cavab olaraq, müraciət olaraq bu müsahibəmi vermək istədim. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.